Qaçaq Mayıl 19-cu əsrin 60-cı illərində Quba qəzasında Qonaqkəndə Zahir kişinin ailəsində dünyaya gəlib. Ona Quba qəzasına nəzarət edən çar nümayəndəsinin təqdimatı əsasında yüzbaşı rütbəsi verilir və o xidmətə alınır. Burda yurd salan Mayıl düşmənlərinin çox olmasını nəzərə alıb qonşu dağlara tərəf Xaşı kəndində iqamət qət edir və orada yaşayır. 1915-ci ildə Mayıl Zahiroğlu Qonaqkənd nahiyəsinin yüzbaşısı seçiləndə artıq el arasında onun igidliyi və mərdliyi haqqında danışılırdı. Bu dövrdə Mahalın Xaltan Cimi Buduğlük Müciz kəndləri ona təbəədir. Səsvermə Mahalın din xadimlərinin, ağsaqqallarının və hörmətli şəxslərinin iştiraki ilə rənglənmiş qozları sərnəcə atmaq yolu ilə aparılır. Andıçmə Həmdulə Əfəndində Əfəndiyev xeyirduası ilə Qurani Şərifə and içməklə başlanılıb, mərkəzi qərargahda Qazanın Qonaqkənd kəndində keçirilib. Yüzbaşı vəzifəsi Tiflis şəhərinə yerləşən Qafqaz canişinliyində rəsmi təsdiq edilirdi. Haqqına haqq vermədiyi, məd insanlara ətrafına yığdığı və onları arxalandığı namusqerət keçiyini çəkdiği üçün məylin çoxlu düşmənləri vardı. Ona qarşı düşmənçilik edənlər 1918-1920-ci illərdə gizli fitnə fəsaddlar yaratsalarda 1920-ci ildən sonra ona qarşı açıq silahlı mübarizə aparırdılar. Əsrin əvvəllərində dəfələrlə Erməni bolşevik quldur dəstəlelərinin qarşısını almış qələbələr qazanmışdı. Qaçaq Mayl və başına yıldığı igidlər 1918-1920-ci illərdə Quba və Şamaxı qəzalarında Erməndaşnaq və Rus bolşevik quldurlarına qarşı döyüşüb, bir çox kəndlərdə dinc sakinlərə qarşı qətliamların qarşısını alıb. Şabranın Qubaya qədər 11-ci Qızıl Ordu evə daşnaqlara qarşı vuruşan Mayl düşməninin xeyli sayda canlı qüvvəsini məhv edir. 1918-ci ildə əvvəlcədən qurulmuş plana görə daşnaq qoşunu Şamaxını tutduqdan sonra oradan xaltan yolu ilə Qubaya gəlməli idilər. Lakin onların bu mənfur planları baş tutmadı. Çünki Qonaqkəndə qaçaq mayıl öz dəstəsini vaxtında səfərbər etmişdi. Müqəddilə Əbilfəzın Azərbaycanlılardan, Ləzgî İsmailın isə Ləzgilərdən ibarət dəstəsi də ona qoşulmuşdu. Soyqırım zamanı Təngədərəsi döyüşü. 1918-ci ildə Şamaxını viran qoyan daşına generalı Hamazas Qobaya keçməyə, Dağistanın Xasavyurtə qədər aradə olan kəndlərin sakinlərini qırmaq üçün hərəkətə başlayır. Güclü ordusu olan Ermənlər Şamaxıdan dağ yolu ilə Təngədərəsinə çatdırır. Amma Erməni kəşfiyyatı onlara pis xəbər gətirir. Dağ yollarında keçidlərdə və tikililərdə sayı bilinməyən yerlilərdən ibarət silahlılar yerləşib. Başçıları da Mayl Zahirovdur. Ermənlər 1807-ci ildə Quba isyanı zamanı baş vermiş döyüşdə Tinginski polkun məhv edilməsindən xəbərdar edildilər. Xəbərin şokundan ayılmayan Ermənlər növbəti bəd xəbəri Laçından alır. Ermənlərin Qarabağa keçməsinə icazə verəcəyini deyən Sultan bəy Dar dərədə Erməni ordusunun sonuncu adamını kimi məhv etmişdi. Bütün bunlara baxmayaraq qüvvələrin nisbətini ayırd etmək üçün kiçik yoxlama döyüşü olur. Həmin döyüşdə daşnaqlar çox böyük itki vermişdir. Bundan sonra baş verənləri analiz edən Hamazas pängə dərəsində mayla yem olmamaq üçün geri addım atdı. 1918-ci ilin aprel ayında Şamaxı qəzasının hörmətli din xadimlərinin olan Şeyx İyubun nəvəsi Hacı Alıxanbəyin avaxıllı Hacı Səid əfəndinin, Qarahanlı dostu Şahkərəm Bəhramoğlu Kəramovun xahişi ilə Mayıl Zahiroğlu 460 süvari dəstəyi ilə Qız Meydançığı-Xurud cəfə xəttində səngər döyüşlərini yerli müdafiə dəstələri ilə çinçinə vuruşub. Ona yaxından kömək edənlərdən Zarat Xeybəri kəndindən olan dostu Ağacan Əyvaz oğlunun adı hörmətlə çəkilir. Ağır döyüşlərin getdiyi Şamaxı şəhərinin şimalındakı Qız Qalası dağı ilə Mərhəm kəndi arasındakı ulu düzü deyilən yerdə şiddətli səngər savaşları baş verib. Mayılın dəstəsi həmin döyüşdə 400-ə yaxın quldur silahlıını burada məhv edib. Bu döyüşdə milli döyüşçülərimizdən 40 nəfər şəhid olub. O bu döyüşlərdə çətin keçilən dağ yolları ilə patavalı atlarla gətirib Avaqlı kəndinin üstündə quraşdırdığı toplardan istifadə edib. Döyüşçülərinə Türk bir atlanları payladı Yaralanan döyüşçülər Hacı Səid əfəndinin köməyi ilə arabalarla Qonaqkəndə və ətraf yerlərə aparıldı. Quba qəzasında qırğınlar törətmiş Amazaspın arzusu 3 gün vəkilət kəndlərinə keçərək Şahdağına çatmaq idi. Amma Amazaspın bu arzusu ürəyində qaldı. Digəkənd ərazisində indi Qanlı Dərə adlanan yerdə Məhəbbəli əfəndinin, Hatəm ağanın, Əlibəy Ziziksinin, Bəybəla bəy Alpanskinin bəy və qaçaq mayın birləşmiş dəstəyləri daşnaqlarla qanlı döyüşə girib onları məhv edillər. Mayıl Zahirov tək Azərbaycanın müstəqilliyi deyil, qardaş Türkiyənin istiqlaliyyəti uğrunda da vuruşub. Qaçaq Mayıl və onun dəstəsi 1921-ci ildə Şərqi Anadolu'da gedən döyüşlərdə qəhrəmanlıqla iştirak edib. Azərbaycan Xalq Cümhuriyyəti illərində Mayıl Zahiroğlunun böyük nüfuzu var idi. Onun Milli Şura'nın rəyəsət heyətinin sədri Məhəmməd Əmin Rəsulzadə, Nazirlər Şurasının sədri Xoyski ilə sıx əlaqəsi və dostluq münasibətləri olub. Milli dövlət qurucularının Lahıç kəndində keçən günlərində Mayıl da onların yanında olub. Etibarlı yoldaşlar vasitəsilə tez-tez əlaqə saxlayırdı. Məhəmməd Əmin Rəsulzadə Lahicdə olduğu vaxtlarda Məşədi Qayım adlı bir vasitəçi ilə Daim Rəsulzadənin vəziyyəti barədə əlaqə saxlayır, ona yardım edirmiş. O həmçinin Məhəmməd Əmin Rəsulzadənin Azərbaycanı tərk etməsində iştirak etmişdir. Qaçaq məylin adını ölkənin Qazax, Şəmgir, Tovuz bölgələrində də hörmətlə anırdılar. Sovet işğalından sonra mübarizəsi Sarvan döyüşü 1920-ci illərdə Rus bolşevik ordusunun dəstələri Azərbaycan Xalq Cümhuriyyətini devirmək məqsədi ilə ölkə ərazisini Samur çayından keçəndə onlara qarşı ilk müqaviməti Mayıl Zahiroğlu'nun dəstələri göstərib və ağır döyüşlərini Şabran cəphəsində Sarvan ərazisində keçirib. Mayılın oğlu İbrahim Axıcı ordusunun əsgəri Yalama stansiyasında xidmət edib. Yalama stansiyasında döyüş bitdikdən sonra qaçaq Mayılın rəhbərliyi ilə Şabranda Sarvan stansiyasında reislər sökülü. Silahlılar mövqeyə tutub Gün ortayı yaxın qırmızı ordunu gətirən qatar nəhayət gəlir. Ordunun hərəkəti dayandırılır. Qatardan səs gücləndirici ilə müraciət edilir. Atmayın sözümüz var. Silahlar endirilir, bir qədər sonra qatarın qapısı açılır və əlində səs gücləndirici olan şəxs sözünə davam edir. İbrahim mənəm. Yol verin, sizinlə işimiz yoxdur. Siz də bilirsiniz ki, qarşımıza kəsməyiniz Türkiyəyə ziyanıdır. Biz Anadoluya gedirik, yol verin. Vurursanız sizə ziyan olacaq. Qırmızı orduya qalib gəlmək mümkün deyil. Hər kəs şoka düşür. Qatardan silahlara müraciət edən şəxs Həmdullah əfəndinin dailəsi oğlu İbrahimin məktəb yoldaşı və Mircəfərin süd qardaşı Gəzənfər Musabəyovdur. Musabəyov müraciətini bitirəndən sonra qətara qayıdır. Bu hərəkətdə ikiyəsini boğa bilməyən İbrahim qətara güllə atır və bununla da döyüş başlayır. Qulemyotlardan atəş açan ruslar qısa vaxt ərzində dağınık halda hücum edən yerli əhalini sıxışdıra bilər. Dəstəyə rəhbərlik edən Mayıl məğlub olduqlarını görərək sağ qalanlarla birlikdə Babadağa çəkilir. Nərman Nərmanov yerli əhalini əldə saxlamaq üçün Həmdulə Əfəndiyə toxunulmazlıq verir. Əksin qlapçı Maylsa qaçaq Mayl Adil ilə mübarizəsinə davam edir. Məhəmməd Əmin Rəsulzadənin Lahicdə qaldığı vaxtlar hər gün onunla görüşür, onu zəruri sənəd və məktublarla təmin edir. Onun Dağistanə keçirilməsi planı Mayla tapşırılsa da plan baş tutmur. Mayl təslim olması barədə təkliflərə rədd cavabı verir. 20-ci illərin ortalarına qədər gizli fəaliyyət göstərən müsavatın özey təşkilatı Mayl'dan müqavimət göstərməyə davam etməyə xahiş edir. Mayl təslim olmadıqca ətrafına toplaşanların sayı artmağa başlayır. Yusif Haciyevlə görüşüb Quba icraiy komitetsinin rəhbəri Yusif Haciyev 4 nəfərlə birbaşa qonaqkəndə Maylın görüşünə yollanır. Necə meşəsindəki iqamətqahında gecədən xeyli keçənə qədər görüş davam edir. Qaçaq Mayl qonaqların şərəfinə süfrə açdırır. Süfrə başında hörmətsizlik onlar deyə söhbət açılır. Amasondu isə Haciyev rəsmə əmrli mühürlənmiş məktubu mailo uzadı. Qaçaq mail ətraf dağların nəzarətçisi təyin edilir. Qonaqlar yola salınır. Amma Haciyevin dəstəsinin Qubaya çatması ilə müasirə düşməsi bir olur. Qaçaq mail ordaca mövqeyini elan edir. Hüseyn Haciyev Bakıya Əliboğl dönür. Miricərl Bağıroğlu ilə münasibətləri. Bir faktı da qeyd edək ki, oğlu İbrahim atasının vəsait hesabına yaxın dostu Bağıroğlu ilə birlikdə 1914-1918-ci illərdə Sankt-Peterburq şəhərində hərbi məktəbdə oxuyub. Deilənə görə İbrahim Mircəfərsiz oxumağa getməyəcəyini ağlıağlı isarə edilmiş. Bağıroğun sənədlərinin hazırlanmasında da Mayıl Zahiroğlu xeyri əziyyət çəkib. Hüseyn Əcəyevin əli boş qayıtması mərkəzi hakimiyyətin narazısı salır. İşi bitirmək üçün kədə tapşırıq verilir. Plana görə qaçaq Mayılın dəstəsində fikir ayrılığı yaradılmalı və onun dəstəsi çökdürülməli idi. Qaçaq Mayılın oğullarından biri öldürülür. Az sonra şayə yayılmağa başlayır ki, guya Mayıl Hüseyn oğlunu öldürdü. Şübhəli xəbərlər digər oğullarına da çatır. Maylın ətrafında inamımız sarsıdandan Khudud onun axırına çıxmaq üçün son həmrəyə başlayır. Qaçaqların arasındakı casus xəbər verir ki, 1924-cü il mayın 24-ü Mayl dedə günəşi Həzrət Babanı ziyarətə gedəcək. Baba dağda son ziyarətindən qaçaq Mayl geri qaydarkən Utuq dərəsində tələyə düşür. Qabaq qaydan 5 atlanla hədəf alına Maylı 2 güllə deyir. Bu günün planı baş tutur. Maylın qətli isə güyə ondan narazı qalan oğullarının üstündə qalır. Maylın meyitini Xaşı kəndinə gətirib Pirin yanında dəfn edillər. Qaçaq Mayılın oğlu İbrahim və yoldaşları 7 övladı olub. Seyrə Zahirov, İzzət Zahirova, Ömər Zahirov, Xan kişi Zahirov, Baba Zahirov, Osman Zahirov və Hüriyyə Zahirova. Qaçaq Mayılın öldürülməsindən sonra sağ qalan 3 oğlu babadağa çəkilir və burada mübarizəni davam etdirir. Elə burdan da ikinci bir qaçağın adı dillərə düşür. Qaçaq Mayılın böyük oğlu qaçaq Osman Sovet hakimiyyətinə qənimkəslidir. İşə bu dəfə də İkhtüd müdaxilə etməli olur. O zaman qonaq kəndində olan yerli İkhtüd nümayəndəsi Osmana tələ qurur. Osman hazırlanmış suigəs nəticəsində ayağından yaralanır. Babadağda Maylan Kaha adlanan yerdə yaşamağa məhkum olur. Amankidondan əl çəkmir. Qışın çoğununda Babadağ və Osmanın arxasınca silahlı dəstə göndərilir. Ancaq dəstə üzvləri soyuqda donur və heç kim geri qayıtmir. Bundan sonra İnqut sonuncu variantı əl atır. Ərazinin yaşlı əfəndisinin ailəsi Giv götürülür. Osman təslim olmasa əfəndinin ailəsi qüllələnəcək şərti irəli sürülür. Əfəndi dağa yollanır. Yaralı Osmanı müalicə adıyla evlərinə dəvət edir. Şübhələr dolu həyat yaşayan Osman ona inanmaması da əfəndə and içərək onu inandırır və kəndə gətirir. Baba dərəsində əfəndə Osmanı yaralı olmasını bəhanə gətirib tüfəngini alıb. Tərkisi silah edilmiş Osman xəyanət nəticəsində ələ keçir. Osmanı ələ keçirib müalicə etdirən hökumət humanist rol oynamğa davam edir. Ölkənin müxtəlif yerlərində təşkil edilən sirklərin sonunda Osman səhnəyə çıxarılır və Sovet dövlətinin sarsılmazlığı mətd edilir. Qısa vaxtdan sonra dağda qalan İbrahim və digər qardaşı da həbs edilir. Məhkəmə hər üç qardaşı Kazana sürgünə yolloyur. Oğlu İbrahim Xıcı ordusunda xidmət edib və Sarvan döyüşünün iştirakçısı olub. Qızı Seyrə Zahirova hazırda Sumqayıt şəhərində yaşayıb. Beş övladı 29 nəvəsi var. Hazırda onun Qonaqgəndəki ata mülkündən orta məktəb binası kimi istifadə olunur. Azərbaycan Yazıçılar Birliyinin üzvü Tofiq Nurəli onun haqqında Qaçaq Mayıl kinopovestini yazmışdır. Budur Xeyriyyə Cəmiyyəti tərəfindən qaçaq mayın mükafatı təsis edildi.